Aygün Hanım, önce özünüzü təqdim eləyin, sonra davam eləyərsiniz və məqalənizin adını da deyərsiniz. Çok sağ olun, Buyurun. teşekkür ederim. Aygün Əliyeva, Azərbaycan Milli Elmlər Akademiyasının İmadəddin Nəsimi adına Dilçilik İnstitutunun doktorantı. Məruzəmin adı Türk dünyasının görkəmli şairi Bəxtiyar Vahabzadənin ana dili və bayraq şeirlərində işlədilən kəmiyyət məzmunlu vahidlərin struktur semantik cəhətdən təhlili. Hər bir xalqın ana dili onun varlığının ən başlıca göstəricisi özünü təsdiqidir. Hər bir millətin milliliyinin əsasıdır. Ana dili millətin formalaşmasında vacib olan amillərdən biridir. Xalqın keçdiyi tarixi yol, onun mədəni səviyyəsi ilk növbədə onun dilində öz əksini tapır. Dilini itirən xalq məhvə məhkumdur. Ana dili xalqın, millətin özünə məxsusluğunu, tarixi keçmişi və mədəniyyətini, zəngin söz xəzinəsini, inanc və ənənələrini, əxlaqi davranışları və dünya görüşünü özündə daşıyan, əsrlərdən əsrlərə çatdıran əvəzsiz milli sərvətdir. Azərbaycan dili də Azərbaycan xalqının milli sərvətidir. Xalqın varlığını təsdiq edən başlıca amildir. Xalqımız, millətimiz tarix durduqca bu sərvətin qayğısına qalmalı və dilimizi gələcək nəsillərə ötürməlidir. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin müdrikcəsinə dediyi kimi, xalqı xalq edən, milləti millət edən onun ana dilidir. Ona görə də hər bir gənc öz ana dilini bilməli və bu dildən istifadə etməlidir. Xalq şairi Bəxtiyar Vahabzadə yaradıcılığında da vətən, ana, bütöv Azərbaycan mövzusu əsas yer tutur. Qəlbində daim vətən sevgisi yaşadan Azərbaycanın xalq şairi Bəxtiyar Vahabzadə ana dili şeirində bu dil tanıtmış bizə bu dünyada hər şeyi, bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək deyə qeyd etmişdir. O həm də yazırdı ki, şagird qrammatika fənni ilə dilin qayda qanunlarını öyrənirsə, ədəbiyyat vasitəsilə bu dilin nələrə qadir olduğunu, bu dilin əzəmət və böyüklüyünü görür, incəlik və gözəlliyinə heyran qalır. Azərbaycan elminin və poeziyasının görkəmli nümayəndələrindən biri olan xalq şairi Bəxtiyar Vahabzadə yaradıcılığının mühüm istiqamətlərindən birini Azərbaycan dilinin saflığı, təmizliyi və zənginləşməsi uğrunda mübarizə təşkil edib. Ana dilimizin keşiyində duran, onu yorulmadan təbliğ edən çağdaş Azərbaycan ədəbiyyatında, ictimai fikir tariximizdə müstəsna rol oynayan Azərbaycanın görkəmli şairi, alimi, ictimai xadimi Bəxtiyar Vahabzadə özündən sonra böyük bir ədəbi irsi bizə miras qoyub. Həm şair, həm alim, həm də ictimai xadim kimi Azərbaycan dövlətçiliyinin, mədəniyyətinin inkişafına bənzərsiz töhfə verib. Bəxtiyar Vahabzadənin hər bir əsəri əks-səda doğurmuş, qısa vaxtda oxucular arasında geniş yayılmışdır. Xalqımızın dahi şairi, çağdaş Azərbaycan poeziyasının görkəmli nümayəndəsi, dramaturgu, ədəbiyyatşünası olan Bəxtiyar Vahabzadə böyük vətənpərvər və daim ana dilini təbliğ edən şair olub. Onun əsərləri bir-birindən gözəl vətənpərvər məzmunu ilə seçilir. Dilimizin poetik imkanlarından məharətlə istifadə edən şair fəlsəfi məzmunlu lirikanın gözəl nümunələrini yaratmağa müvəffəq olub. Onun mənəvi ucalıq, dünya və zaman, təbiət və insan həyatının mənası haqqında düşüncələrlə zəngin poeziyası ictimaiyyət tərəfindən daim rəğbətlə qarşılanıb. Şairin dərin lirizmi ilə səciyyələnən sözlərinə çox sayılı mahnı bəstələnib. Bəxtiyar Vahabzadənin tariximizin bir çox hadisələrini canlandıran dram əsərlərinin gənc nəslin tərbiyəsində böyük rolu olub. Müasir həyatdakı ziddiyyətlərin, qarşı durmaların və mənəvi sarsıntıların təsviri ilə yanaşı yüksək, pak və ülvi hislərin tərənnümü Vahabzadə dramaturgiyasında böyük məharətlə təcəssümünü tapıb. Onun piyesləri Azərbaycan, eləcə də xarici ölkə teatrlarının səhnələrində uğurla tamaşaya qoyulub. Müəllifinə geniş şöhrət gətirib. Bəxtiyar Vahabzadə həm də alim kimi Azərbaycan elmi qarşısında xidmətlər göstərib. Şifahi ədəbi irsimizin klassik və müasir Azərbaycan ədəbiyyatının öyrənilməsi sahəsində axtarışlarının bəhrəsi olan əsərlərini elmi ictimaiyyət həmişə dərin maraqla qarşılayıb.
Bəxtiyar Vahabzadə ana dili və bayraq şeirlərində əsas və köməkçilik hissələrində öz əksini tapan kəmiyyət məzmunlu vahidlərdən geniş istifadə edərək gənc nəslin maariflənməsində əhəmiyyətli rol oynayan və müdrik sözlər ilə zəngin olan mükəmməl sənət əsəri yaratmışdır. Bəxtiyar Vahabzadənin ana dili və bayraq şeirlərində larlər kəmiyyət şəkilçisinin söz yaradıcılığında fəal iştirakı. Bildiyimiz kimi, Azərbaycan dilində larlər şəkilçiləri cəmlik bildirən əsas şəkilçilər sayılır. Bəxtiyar Vahabzadə ana dili və bayraq şeirlərində də bu şəkilçilərdən geniş istifadə etmişdir. Məsələn, ey öz doğma dilində danışmağı ar bilən fasonlu ədəbazlar! Qəlbinizi oxşamır qoşmalar, telli sazlar və ya bayraq şeirində zəfər günlərini dövr qədimdən bayraq işığında bitən görmüşəm. Bəxtiyar Vahabzadə yaradıcılığında bəzən qürur, vətənpərvərlik, fərəhslərini qabarıq vermək üçün ümumi isimlər larlər cəm şəkilçisi qəbul etmədən belə cəmlik və topluluq bildirir. Məsələn, daim ucalasan savaş günündə əsgər silahı ilə səni kən görüm, yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görüm. Vahabzadə şeirlərində ümumi isimlərin çoxusu ayrı-ayrı varlıqlar adını ifadə edir və qrammatik cəhətdən təkdə olur. Məsələn, nə yarpaq, nə külək, nə metal, nə quş səslənmir, oxumur özgə dilində. Bənddə qeyd edilən yarpaq, külək, metal, quş sözləri qrammatik cəhətdən təkdə olsa da əslində cəm kimi dərk edilir. Dilimizdəki bunlara bənzər isimlərin müəyyən qismi məzmunca həm tək, həm də cəm kimi başa düşülür. Vahabzadə şeirlərində ümumi isimlər bəzən üslubla bağlı olaraq cəmlənə də bilirlər. Daha çox ümumi isimlər cəmlənir. Məsələn, mənim ana dilim, möcüzəm, sihrim, çəpərlər dağıdar, qapılar qırar. Bəxtiyar Vahabzadənin ana dili şeirində elə sözlər var ki, insan bədəninin qoşa və ya cüt üzvlərini bildirən göz, diz, qaş, qol, əl, dodaq, çiyin, yanaq, üz, ayaq və s. tipli sözlərə larlər şəkilçisi qoşulmaqla dinləyicinin, oxucunun diqqətini onlara daha da artırır. Eyni zamanda onları fərqləndirir. Məsələn, bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimiz tək qoruyub, nəsillərə biz də hədiyyə verək. Bəxtiyar Vahabzadənin ana dili və bayraq şeirlərində işlədilən topluluq bildirən kəmiyyət məzmunlu vahidlər. Bəxtiyar Vahabzadənin ana dili şeirində elə sözlər vardır ki, bunlar heç bir şəkilçi qəbul etmədən eyni cinsdən olan çoxlu əşyanın məcmusunu bildirir və onların məzmununda topluluq anlayışı özünü göstərir. Məsələn, sən xalqımın aldığı ilk nəfəsdən yarandın, ana dilim, səndədir xalqın əqli, hikməti. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi, bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Millətin varlığı, yurdun varlığı sənin varlığına bağlıdır dilim. Bəxtiyar Vahabzadə topluluq bildirən isimlərə larlər şəkilçisi əlavə edərək onları cəmləndirib. Məsələn, ürəklərə yol açan Füzulinin sənəti, ey dilim, qüdrətinlə dünyalara yol açmış. Onu gözlərimiz tək qoruyub, nəsillərə biz də hədiyyə verək. Bəxtiyar Vahabzadənin şeirlərində yaxın mənalı iki isimdən əmələ gəlmiş sözlərdə topluluq, cəmlilik ifadə olunur. Məsələn, güllərin rənglərindən, çiçəklərin iyindən, mil düzünün, muğanın sonsuz genişliyindən, tarixdən qədimdir, zamandan qoca. Mənim ana dilim, möcüzəm, sehrim, çəpərlər dağıdar, qapılar qırar. Bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peymanımızdır. Bəxtiyar Vahabzadənin ana dili və bayraq şeirlərində öz əvəzliyindən sonra işlədilən kəmiyyət məzmunlu vahidlərə də çox rast gəlinir. Məsələn, bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Mənim ana dilim, mənim kimliyim,
pasportum, özümə öz hakimliyim. Bəxtiyar Vahabzadənin əsərlərində iş, hal və hərəkətin sürəkliliyi, intensivliyi, kəmiyyət anlayışının digər daşıyıcıları olan sonsuz, zaman-zaman, dumduru, bir-birimizlə, ilk və s. kimi əsas və köməkçi nitq hissələrinə məxsus kəmiyyət məzmunlu sözlərlə də ifadə olunur. Məsələn, bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, sən xalqımın aldığı ilk nəfəsdən yarandın. Daşlardan süzüldün sən zaman zaman, gözəldir suların daşdan keçməsi, yarandı dumduru damcılarından bayatı çeşməsi, dastan çeşməsi. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peymanımızdır. Beləliklə, Azərbaycan dövləti Bəxtiyar Vahabzadə yaradıcılığına, onun fəaliyyətinə, şəxsiyyətinə hər zaman böyük hörmət bəsləyib. Ədibin əməyi, zəhməti dövlət tərəfindən qiymətləndirilib. Ölkəmizdə və Türkiyədə dahi şairin dəfələrlə yubileyləri qeyd edilib. Ədəbiyyat, ictimai fikir tariximizdə böyük azərbaycançılardan biri kimi qalan Bəxtiyar Vahabzadə azərbaycançılığın ən qüdrətli nümayəndələrindən biri olaraq xatırlanacaqdır. Onun yaratdığı külliyyat azərbaycançılıq məfkurəsinə ən dəyərli tövhədir. Təkcə xalqı üçün yaşamayıb, həm də xalqının dərdini yaşayan Türk dünyasının ustad şairi Bəxtiyar Vahabzadə hər zaman ürəklərdə yaşayacaq. Diqqətinizə görə minnətdaram. Təşəkkür edirəm, çox sağ olun. Aygün xanım, çox çətinliklə qoşuldunuz. Mən elə fikirləşirdim ki, heç olmasa səsinizi eşidərik. Üzünüzü görməsək də, amma alındı. Qoşula bildiniz. İndi bizim növbəti iştirakçımız olmalıdır.